Orada işləmə, burada işləmə. Da bu qızın əlindən gəlib ofisiant işləyirəm ki, canım qurtarsın ey bir dəfəlik. Türkan? Hə, Türkan. Elə gəldim görüm burada qız ofisiantlar var. De, gördüm. Gördüm, çıxırsan, vəsə qurtardı. Bu iş də qurtardı. Da çıx deyirsən, çıxım da ağarım. Ay müdür, maaşımı yaz çıxıram mən. Ver, ver. Yəqin ki, daha bu işdə salamatçılıq. Türkan? Orada üçüncü maşın qız idi. Manatı alanda əlin əlinə dəydi. Ya Allah, çıxırsan. Bu işdən də çıxırsan. Müdür, mən çıxası oldum da. Sən deyərsən dolamısan ha bizi bala. Axırda mən pis yola düşməsəm yaxşı sənin əlindən. Ay mövsüm, işi niyə dayandırdınız? Mən dedim saxlasınlar. Türkan? Nə idi o bastırdığın? Ay heç nə iş görüb, burada yer qazırıq. Qız idi hə bastırdığın. Mənim qorxumdan bastırdı nə 12 dəqiqəyə. Az burada iş görür, 2 dəqiqənin içində qızardan tapdım tankı, bastım, bastırım orada məni dəli eləmə. Başımı ağrıtma, qışqırma. Mövsüm, qazı burada bastır mən. TikTokda hədiyyələrin göndərilməsi və ən ucuz jetonun balansa yüklənməsi üçün 055 413 4 0 WhatsApp-a yazın. Sifarişlə hədiyyələrin göndərilməsi Şir 480 manat, TikTok Universal 720 manat, 1K isə 16 manatdır. WhatsApp-a yazın, dərhal yüklənsin balansımıza və hədiyyəni göndərsinlər. Əlaqə nömrəsi 055 413 4 dənə də 0.